Bəzi allergiyalar öldürücüdür. Dünyada 25% insan hansısa allergiyadan əziyyət çəkir, amma sadəcə 6% bunun fərqindədir. Təəssüflər olsun ki, ağır hallar baş vermədikcə, insanlar allergiyanın o qədər də gözə çarpmayan simptomlarına diqqət yetirmir. Halbuki bəzi allergik reaksiyalar insanın həyatını sonlandıra bilər. Bu barədə Səhiyyə televiziyasının qonağı olan allergoloq, tibb üzrə fəlsəfə doktoru Ülkər Hümbətova danışıb. Ümumiyyətlə, qida allergiyası, anafilaksiya deyirik siz o ölümcül reaksiya dediyiniz halın elmi adı anafilaksiyadır. Biri var ki, hər hansı bir qidanı yəndə xəstənin dərisi səpsin. Biri də var ki, artıq bir neçə sistem prosesdə iştirak eləsin. Yəni, həm xəstə səpib, həm boğulur, həm qarnı gedir, həm təzyiqi düşüb. Bu hal artıq anafilaksiyadır. İkicə sistemi bir arada görürüksə, yəni xəstə səpib, yanında da başladı asqırmağa və yaxud boğulmağa və yaxud da ki, qarnı getməyə, biz başa düşəcəyik ki, bu bir ölümcül anafilaksiyadır. İş buradadır ki, bu xəstələr, bəlkə mən dediyim bu hal biraz yüngül seyr eləyə bilər, amma valideynlər, xəstələr, böyüklər də diqqətli olsun. Hər hansı bir dərman qəbul eləsə və yaxud da ki, hər hansı bir qida qəbul eləsə, xüsusən qida və dərman bunun ən böyük səbəbləridir, o zaman hətta ola bilər ki, dəqiqələr içərisində, amma ola bilər ki, 2 saat içərisində xəstədə ən azı 2 simptomun bir arada görə bilirik. Məsəl üçün, xəstə səpib, 85-90% halarda bu hal səpki ilə müşahidə olunur. Amma yanında da xəstə başladı xışıldamağa, boğulmağa, dalbadal asqırmağa və yaxud da ki, başladı qarnı getməyə, qusmağa. Bu hal paralel olaraq səpki ilə görürsünüzsə, bilin ki, bu bir təhlükəli reaksiyadır. Ola bilir ki, xəstə bir neçə dəqiqə içərisində bədən öz bütün gücünü, qüvvəsini topladı. Biz buna kompensator mexanizmlər deyirik. Xəstəni biraz rahatlaşdırdı. Amma mütləq həkimə müraciət eləmək lazımdır bu hallarda. Həkim həmçinin həyatı sonlandıracaq qədər təhlükəli allergiyalardan əziyyət çəkən şəxslərin mütləq həkim müayinəsindən keçməyi və evdə otoinjektorlar saxlamağı məsləhət görüb. Hər hansı bir məhsula və ya nəsnəyə allergiyanız olub-olmadığını isə Baku City Hospitalda allergoloq Ülkər Hümbətovanın qəbulunda yoxlaya bilərsiniz. Əlaqə nömrəsi 050 520 0303.